Həzi Aslanov Sovetsiya Sosialist Respublikasının uğrunda döyüşüb, yəni 1910-1930-cu ildə suiqəst nəticəsində öldürülüb, hətta 2 dəfə medala layiq görünüb, lakin birinci dəfə, ikinci dəfə, amma ölümündən sonra ona verilib. Yəni Azərbaycan üçün əslində qalanda böyük bir şəxsiyyət sayıla bilər. Əzə Aslanov böyük bir şəxsiyyətdir və o Azərbaycanda 1910-11-ci illərdə doğulub və Lənkəran şəhərində doğulub. O Azərbaycanın və Sovet İttifaqının milli və qəhrəmanıdır və general-mayorudur. O suiqəst nəticəsində 1944-45-ci ildə öldürülüb. Həzə Aslanov böyük bir şəxsiyyət, Azərbaycanın qəhrəmanı olub. İki dəfə Sovet İttifaqı qəhrəmanı, general-mayoru. 1910-cu ildə anadan olmuş, 1945-ci ildə vəfat etmişdir. Həzə Aslanov bizim milli qəhrəmanımızdır. Onun yaşadığı yer Lənkəran olub, o bizim həm yerlimizdir, o iki dəfə Sovet qəhrəmanı olub və mən onunla çox fəxr edirəm ki, o bizim həm yerlimizdir. Həzə Aslanov haqqında 1910-cu ildə anında olub, 1945-44 ya da 45-ci ildə vəfat edib.